Bu gün biz sizə bambuq ağacından danışacağıq. Bambuq ağacından gözəl sənət əsərləri yaradan Eynullah ustanın da qonağı olacaq. Biz artıq Eynullah ustanın evinə yaxınlaşırıq. Yəqin ki, usta həyətində olar. Görək indi hardadır. Bu əl işlərinə neçə yaşından başladınız? Deməli, gördüyünüz bu əşyaların hamısı bambuq bitkisinə hazırlanmışdır. Bambuq da elə bir, deyərdik, bizim zonamızda nadir bitki sayılır. Onun möhkəmliyi, gözəlliyi diqqətimi cəlb etdi ki, mən bu işə, mənə həvəs yarandı bu işləri görməyə. Görürəm ki, gözəl əl işləri hazırlamışsınız. Hətta uşaqları da belə unutmamışsınız. Yox, elə uşaqların da, hətta nəvələrində də bunlar nə isə bizə atma həvəsini yarandı. Bəli, bu balaca olan həmişə görürəm ki, o mişar nə isə götürüb, özüsün nəsə əlaşıb. Deyir ki, mən də babayam da, mən də düzəltmək istəyirəm. Nəvələriniz də köməkləyirsiniz də. Hətta burada mən masa görürəm, ətrafında stullardır. Bu cür oyuncaqları təkcə öz nəvələrinizə hazırlayırsınız, yoxsa bütün uşaqları nəzərdə tutursunuz? Yox, bunları mən suyunur kimi sizə nəzər tutmuşam. Nəvələrimin yetərincə həm oyuncaqları, həm də ki, istifadə üçün onların istifadə üçün hər stol, stul, hər şey var. Usta bizə səbət hazırlayacaq. Gördüyünüz kimi səbətin bir hissəsi hazırdır. Bax, gördüyün səbəti hazırlanmaq üçün, bax, deməli, quruzulmuş tam emal üçün hazırlanan bambuqdan bunlar bölünür, bax, yəni bu şəkildə salınır. Və üst vaxtından da, yəni qalınlığından götürülüb, bu yəni səbəti toxunmuşdur, yəni asan olsun. Bax, bu şəkildə salınırdan sonra, deməli, şöyle görürsünüz. Yavaş-yavaş toxuyursunuz. Yavaş-yavaş, belə, deməli, toxunulur. Bax, görürsünüz, bu fırına toxunulur. Demək olar, səbətimiz hazırdır, alt tərəfləri kəsiləcək. Artıq səbətimiz hazırdır, usta göstərsin. Hətta qurt da qoyduq. Qurt da qoyuldu, artıq səbətimiz hazırdır. Tutun, izin alın. Özünüzə yaxşı baxın, hələlik.